Azərbaycan daim Ukrayna ərazisini Kırım da daxil olmaqla tanıyır. Qərbin Ukraynanı silahla təmin etməməsi burada gözə çarpan bir haldır. Salam hörmətli izləyicilər. Bu dəfəki qonağımız ehtiyat olun polkovnik, hərbi ekspert Rövşən Məhrəmovdur. Rövşən bəylə bu günləri maraqlı mövzular var. Yəni NATO baş katibinin Cənubi Qafqaz səfəri, Azərbaycan səfəri də oldu. Və Rusiya-Ukrayna müharibəsində baş verənlərlə bağlı məsələlər müzakirə edəcək. Hoş gördük Rövşən bəy. Sizi salamlayıram Səxavət bəy. Fürsətdən istifadə edib bütün xalqımızı, tamaşaçıları bayram münasibəti ilə təbrik edirəm. Yer gəlmişdən mən də qoşulan bayram təbriklərinə təbrik edirəm. Yeni olar, belə deyək, Noruz bayramları xeyirli uğurlu olsun. Rövşən bəy, deməli, NATO baş katibi Azərbaycana səfər elədi və Azərbaycandakı səfərdən sonra bir müsahibə verdi. Müsahibədə diqqət çəkən bir məqam oldu. Orada bildirir ki, Azərbaycan bəli, Ukraynaya dəstək verir, Azərbaycan Ukraynaya humanitar yardımlar eləyir. Amma Rusiyanın, daha çox iş Rusiya da demədi, məsələni şəxsiləşdiriblər artıq. Yəni, Putinin qalib gəlməsinə qarşı çıxılmalıdır. Bir və ikinci, Azərbaycan Rusiyaya qarşı ümumiyyətlə iqtisadi sanksiyalar tətbiq etməlidir. Yəni, bu fikirləri səsləndirdi. Bax, buna sizin bir münasibətinizi almaq istəyirəm. Səxavət bəy, ilk növbədə Azərbaycan neytral bir ölkədir. Amma neytral ölkə olmasına baxmayaraq, bilirsiniz ki, NATO-nun aparıcı üzvlərindən biri olan qardaş Türkiyə ilə hərbi müttəfiqliyi var. Həmçinin çox dərin və hüquq baxımdan əsaslı bir münasibət və əlaqələri mövcuddur. Gəldikdə NATO-nun baş katibi, əvvəla onu bildirməliyik ki, mən səhv etmirəmsə, Jens Stoltenberg artıq NATO-nun baş katibi vəzifəsini bitirir və həmin posta yeni seçkilər olacağı gözlənilir. İkincisi, həmiş olduğu kimi alyans planlaşma işləri aparır və müxtəlif bölgələrdə vəziyyəti qiymətləndirmə prosesini daim davam etdirir. Təbii ki, NATO-nun gündəmi bildiyimiz kimi daha genişdir. Ukraynadan tutmuş uzaq şərqə qədər və bütün əhatəlidir. Yəni NATO-nun. Bu təbii ki, Cənubi Qafqaz və bu Cənubi Qafqaz da gündəmdə olan bölgələrdən biridir və orada baş verən son hadisələrdən sonra yekun qiymətləndirmə aparmaq lazımdır. Odur ki, Alyansın baş katibi bizim yəni bölgəyə, Cənub bölgəsinə ilk növbədə də səfərini Bakıdan başlamağı və sonra Yerevana, Tiflisə getməyi bununla əlaqədardır. Onun bildirməyi ki, baş katibin bildirməyi ki, sanksiya məsələsinə Azərbaycanın qoşulması, Ukraynaya Azərbaycan tərəfdən humanitar yardımların göstərilməsi, dəstək verilməsi. Bu güman edirəm ki, Azərbaycan bilirsiniz ki, 5 quru sərhədi var, 4 dəniz sərhədi var və 2 ən böyük dövlət İran və Rusiyaya sanksiyalar tətbiq olunub. Bilirsiniz ki, İran 50 ildir sanksiya altında yaşayır. Amma yaddan çıxartmamalıyıq ki, bu Azərbaycanın ən böyük yəni Türkiyənin nəzərə almıram, ən böyük sərhədi olan Rusiya və İranla sərhəd olan regionda yerləşirik və Azərbaycanın həmçinin bilirsiniz ki, həm İranda belə deyək 40 milyona yaxın Azərbaycan soydaşlarımız yaşayır, həm də ki, mən bu məsələyə niyə İranı qatıram məhz? Çünki İran da bizim qonşudur, o da sanksiya altındadır. Yəni, bu yandan da Ukrayna müharibəsi başlayandan sonra böyük sanksiyalar Rusiyaya tətbiq olunur və Rusiya ilə tətbiq müharibə başlamamışdan 2-3 gün öncə bilirsiniz ki, Moskva razılaşması əldə olundu və bundan bu razılaşmaya
əsasən Azərbaycan arasında bundan başqa Azərbaycanın ya 3 milyona yaxın soydaşlarımız Rusiyada yaşayır və biz neytral mövqe tutmuşuq bu müharibədə. Həm Ukrayna buna baxmayaraq neytral mövqe olmağına baxmayaraq Azərbaycan daim Ukrayna ərazisini Kırım da daxil olmaqla tanıyır və öz mövqeyini bu istiqamətdə bildirir. Yəni biz bizim bu sanksiyalara qoşulmağımız əlbəttə ki Qərb bizdən uzaqdadır, Amerika Birləşmiş Ştatları bizdən uzaqdadır, bizim sərhədlərimiz yoxdur və güman edirəm ki bu düzgün addımdır və biz davam edəcəyik öz sərbəst siyasətimizi, müstəqil siyasətimizi aparmaqda. Rövşən Bey, sizin fikrinizə əlavə olaraq onu bildirmək istəyirəm ki, NATO məsələsi, məsəl üçün, sanksiyalar tətbiq edib, amma elə Rusiyadan, məsələn, fikirləşirdilər ki, Rusiya iqtisadi cəhətdən çökəcək falan, amma biz iqtisadi məsələlərə baxanda biz görürük ki, elə yenə də neftin alışı eyni səviyyədədir, qazın alışı eyni səviyyədədir və yaxud da ki, hamısı, yəni hamısı eyni səviyyədədir. Bəli, bəli, ona görə də bu məsələlərə bir qədər bir inandırıcı gəlmir. Hər kəs fərqli yönlərdən yenə də alveri ilə məşğul olur. Və Səxavət bəy, mən əlavə sözünüzü kəsirəm, bağışlayayım. Bax burada biz bilirsiniz bu sanksiya tətbiq etməklə Rusiyanın iqtisadiyyatını tam şəkildə çökdürə bilməyiblər. Bilirsiniz, bəli, təsiri var. Qismən təsiri var. Bugünkü gündə Rusiya Rusiyanın rublu, əgər Azərbaycanın manatını götürsək, o manat 540 rublə qalxıb. 2014-cü ildə isə dollar 27 rubl idi. Bəli, bu fərq var. Amma ki, Rusiyanın daxilində, daxili bazarda stabilliyi Rusiya hökuməti nəyin hesabına, itkilərinin hesabına bazarda artım yoxdur. Bu günləri bildiyimiz kimi Rusiyada rublun düşməsi müşahidə olunur. 10 Azərbaycan manatı artıq 540 rubldur. Bilirsiniz ki, 2014-cü ildə 27 rubl 1 dollar idi. Yəni artıq bu rəqəm daha da çox, 2 dəfə, 3 dəfə artıb. Amma ki, bunun daxili bazarda Rusiya müəyyən liqotlar tətbiq edir öz əhalisi üçün. Həm qiymətin bazarın saxlanmasında bəli çətinliklər olsa da ona nail ola bilib və insanların xeyrinə çoxlu liqotlar tətbiq edir. Və bu liqotların hesabına yəni qismən də olsa bu istiqamətdə addımlar atır və mən güman edirəm ki, tam şəkildə çökmədən söhbət getmir. Düzdür, bu bizim daxili auditoriyamızın bəzən ruslar haqqında xoş sözlər işlədəndə, o istiqamətdə nəsə deyəndə bizim daxili auditoriyanın xoşuna gəlmir. Lakin biz bunu deməliyik, düzünü deməliyik və bizim orada da çoxlu sayda, yenə təkrarlayıram, soydaşlarımız yaşayır və məlumatlıyıq hamısından məlumatımız var. Mən güman edirəm ki, Qərbin sanksiyaları, bəli, təsiri var, amma onlar düşündüyü qədər təsir etməyib. Rövşən Bey, gələk Rusiya-Ukrayna müharibəsində. Rusiya-Ukrayna müharibəsində son dönəmlər əsas iki məsələ diqqət çəkir. Birincisi, siz bu sahəni həm də bilirəm ki, akademik təhsilini almışsınız. Birincisi, mühəndis, Ukraynalılar artıq çox ciddi şəkildə, məsəl üçün, Odessa ilə Nikolayeva arasında mühəndis istehkam işləri görür. Bir, ruslar ümumiyyətlə bir kəndi tutanda belə dərhal orada mühəndis istehkam işləri görür. İki, birinci bu məsələni danışaq. Sonra hava hücumundan son dönəmlər əvvəllər ruslar vura bilmirdilər, amma son dönəmlər ruslar demək olar ki, Ukraynaya verilmiş, fərq yoxdur Ukraynanın da, yəni verilmiş Ukraynanın da. Ukraynaya aid hava hücumundan müdafiə sistemlərinin bir çoxsunu sıradan çıxartdı. Yəni, bu açıq şəkildə bunu sıradan çıxartdı. Bunu Ukraynalar özləri də tənqid edirlər ki, nə baş verdi, niyə baş verdi bunlar oldu. Elə bunlara sizin fikrinizi almaq istəyirəm. O mühəndis istehkam işi də sizin bilirəm ki, çox yaxşı bildiriniz. Baxın, bu ruslar belə deyək,
Bu Ali Başkomandanı, demək ordunun başkomandanını vəzifədən azad etdilər. Zalujni getdi, Sırski gəldi. Yəni Ukrayna ictimaiyyətində Zalujni qismən nüfuza malik idi. Sırski biz gördüyümüz kimi o qədər də zəif bir general deyil və təzə təyin olunub. Yəni bu müharibə başladığı gündən Ruslarda mühəndis istehkam işləri çox güclü aparılır. Yəni əvvəlində biz Rusların ordusunun döyüş qabiliyyətini gördükdə gülünc bir vəziyyətdə olduğunu şahid olduk. Bu müharibə gedə-gedə artıq ordunun güclənməsi istiqamətində, ordunun təcrübə qazanması istiqamətində müəyyən işlər görüldü. Hətta Ruslar gördüyümüz kimi Avdiyevka kimi yaşayış məntəqəsini götürdükdən sonra böyük orada mühəndis istehkam işləri apardı. Böyük, yəni hətta Avdiyevkada başqa yaşayış məntəqələrini, hətta bir balaca bir kəndi götürdükdə dərhal mühəndis istehkam işləri aparılır. Mühəndis istehkam işlərini mühəndis hərbi hissələrindən, mühəndis istehkam hərbi hissələrindən başqa yerli şirkətlər də cəlb olunur və bütün hər bir Ruslar bunu edirlər ki, yəni əks hücum olduğu zaman mükəmməl həmən əraziləri qoruya bilsinlər. Yəni bunların Ruslar addım-addım da olsa öz hədəflərinə nail olmağa çalışırlar. Güman edirəm ki, Ukraynanın hava hücumundan müdafiə sistemini Qərb xeyli gücləndirmişdi. Son zamanlar bilirsiniz ki, Patriot'un yəni hava hücumundan Amerika tərəfinə verilmiş Patriot'un hava hücumundan müdafiə sistemini Rusiyanın raketləri ilə vurulmuşdur. Düzdür, Ukraynada çox müzakirələr olundu. Amma həmən Patriot raketi hərəkətdə olan zaman vurulmuşdu. Yəni xidmət aparan zaman yox, hərəkətdə olan zaman. Yəni bunu Ruslar izləyə biliblərsə də, bu Ruslar üçün böyük bir maliyyətdir. Amma bu günləri hava hücumundan müdafiə sistemləri Ukraynada xeyli güclənsə də, amma son zamanlar Rusların Odessaya atdıqları yəni raketlərin çox bir qismini məhv edə bilmirlər. Görünən odur ki, biz bildiyimiz kimi hər yerdə bu hava hücumundan müdafiə sistemləri güclü deyil. Yəni boşluqlar var. Hava hücumundan müdafiə sistemi necə qurulur? Bir-birini bağlamalıdır, elə deyilmi? O da kifayət qədər o sistemlər olmalıdır ki, bütün ərazini addım-addım bağlasın. O sayda da hava hücumundan müdafiə sistemləri görünən odur ki, tam şəkildə Ukraynalarda yoxdur. Həmçinin bəzi suallar çıxır ki, Səxavət bəy, Ukraynada müdafiə xəttini gücləndirir, belə deyək. Mühəndis istehkam işləri xeyli görürlər, geri çəkildikcə öz mövqelərini gücləndirirlər. Amma bizim ictimaiyyətdə, həmçinin Ukraynada da baxıram, mən izləyirəm onların mətbuatını və s. Onlarda da irəliləyiş yoxdur. Baxmayaraq ki, həm Ruslar da bildirir ki, bəli, biz müəyyən irəliləyiş əldə etmişik. Bu irəliləyiş baş tutduğu halda dərhal bilirsiniz ki, əks hücumla Ruslar çəkilirlər geri. Yəni həmən köhnə mövqelərinə, bu Qərbin Ukraynanı silahla təmin etməməsi burada gözə çarpan bir haldır. Görünən odur ki, Ukrayna tam şəkildə hücum silahları ilə bu gün təmin olunmayıblar. Bu yandan da İngiltərədən dünən
bilirsiniz ki, açıklama vermişler ki, Ukrayna'da 500 min hekimi seferberliğe cəlb etmək lazımdır, çağırmaq lazımdır, İngiltərə mətbuat yazırdı. Amma Zelenski bu addımı atmır. Niyə də atsın? Çünki əvvəla Qərb 500 minlik ordunu silahlandırmalıdır. Qərb, Amerika həmən silahı verməlidir. O imkan var mı? Yox. Yəni ki, bu şəxsiyyəti hətta biz nümunə kimi götürə bilərik Qarabağda bir günlük antiterror əməliyyatını ki, bilirsiniz ki, biz havadan zərbələr indirdik, bütün hədəfləri vurduq, vurduqdan sonra ərazimizdə olan, belə deyək, teröristlər əllərini qaldırdılar və təslim oldular. Ət maşınına vermək, necə ki, ruslar əvvəli öz hərbi qulluqçularını demək olar ki, ət maşının altına buraxırdılar və baxmırdılar sayaq ki, nə qədər ölənlər var. Həmçinin o 500 min səfərbərlik etdikdə ancaq onları adi silahlarla silahlandırmaq bəlkə mümkündür. Yəni, əvvəla qərbdən müəyyən və lazımı silahlar alınmalıdır. Amma bu silahları biz görə, ən əsası da hücum silahlarını, raketlər, mərmilər təmin olunmalıdır. Ancaq bu günləri o qıtlıq Ukraynada böyükdür və o qıtlıqdan Ukrayna ordusu əziyyət çəkir. Yəni, hücum silahlarından tam şəkildə istifadə edə bilmir və Ukraynada hal-hazırda iki döyüş korpusu var ki, hansı ki, ümumiyyətlə ehtiyatdadır. Onlar döyüşə qatılmayıblar. Yəni, bu Ukrayna hakimiyyəti, Zelenski və onun komandanları bunu kifayət bilirlər hələlik ki və bu ehtiyat qüvvələri bu günləri cəlb eləmir. Həmçində bu İngiltərə institutunun yəni hesablamasıdır ki, 500 min səfərbərliklə Ukraynanın ordusunun sayını artırmaq olar və s. Amma ki, bir dəfə də açıqlama verməyiblər ki, o 500 minin çox bir qismini, ən azından bir 100 minini, 200 minini göndərin, səfərbərliyi eləyin, Avropada təlimlər keçək və onları tam şəkildə döyüş ştatına uyğun komplektləşdirək. Bu barədə mən heç bir yerdə nə oxumamışam, nə eşitməmişəm, nə də belə bir bəyanətlər eşitməmişəm, görməmişəm. Yəni ki, o ordunun, o sayda ordunun həm də səfərbər olunması məndə biraz şübhə yaradır. Nə mənada şübhə yaradır? Belə deyək, Ukrayna əhalisi 48 milyon idi. Ukrayna rəsmi bildirir ki, 7 milyon artıq ölkəni tərk edib. Amma Avropa bildirir ki, 12 milyon tərk edib ölkənin ərazisini. Elə deyilmi? 12 min, laf 10 milyon hesablasaq 12 milyondur. 10 milyon hesablasaq Kırım, Zaporojinin bir hissəsi, ondan sonra Luganski, Donetski, Xersonun bir hissəsi hesablananda bir 15 milyon əhali, 20 milyona qədər, 20 milyondan bir az artıq Ukraynanın ərazisində əhali var. Bilirsiniz ki, Qərb Ukraynaya qaplarını açdı müharibə başlayanda. Rusiyaya bütün qaplar bağlandı. Və kimlər imkanlılar tanınmışlar Rusiyanın ərazisini tərk edən. Əsas Rusiyanın ərazisini tərk edənlər gördüyümüz kimi Ermənistan, Gürcüstan və böyük bir hissəsi Qazaxıstana üz tutdu. O da böyük sayda deyil. Yəni, Qərb o qapını bağlamaqla həm də Rusiyadakı olan ehtiyat hissələrinin sayı normal vəziyyətdə qalıb. Yəni, Ruslar, əgər Ukraynalar 500 min səfərbərliyə cəlb edə bilərlərsə də, Ruslar 5 milyon cəlb edə bilərlər. Yəni, buna imkanları var. Həm deyil, məsələn, bəziləri bildirir ki, Rusiyanın imkanları artıq məhdudlaşıb və s. Mən bununla razı deyiləm.
Rusya'da Sovetdən qalma zavodları hətta artıq bərpa ediblər. Bərpa, bilirsiniz ki, hərbi geyimlərə qədər parçalarını Türkiye'den aldıkları halde artık Ivanov zavodunu bərpa ediblər, böyük trikotaj fabriklerini, hərbi sənayesinin köhnədən olan hərbi sənayi hansı dağılmış vəziyyətdəydi artık qismən də olsa bərpa edirlər. Bildiyiniz kimi İndoneziyadan, Singapurdan çiplər alırdı, artık Volgograd'da bu çiplərin istehsalına başlayıblar, hansı ki Ruslar için çok vacib olan bir. Bəli, bizim auditoriyanın, əgər Rusların müsbət addımlarını sadalıqda bizim auditoriyanın çox da xoşuna gəlmir. Amma gəlsə də olanı həqiqəti söyləmək lazımdır, bildirmək lazımdır. Mən Rusların tərəfində deyiləm, mən də istəyirəm ki, Ukraynalar öz ərazilərini bərpa etsinlər və o xalq inkişaf etsin. Amma ki, bu günləri elə deyil, Səxəvət bəy. Biz Rəşən bəy, bunu en yaxşı mən bilirəm. Yəni en azından niyə görüm? Qardaşınız Ukraynada da faktik olarak oradan çıxmayıb və orada fəaliyyət göstərib, hətta medal da alıb. Yəni bunu indi bunları deməyin onu demək deyil ki, yəni bu gerçək reallıqlar başqa şeydir, amma şəxsi istək, şəxsi fikir tamamilə fərqli şeydir. Yəni mən düşünürəm ki, bunların arasında bir seçim eləmək lazımdır. Səhvət bəy, bu günləri bax deyirik ki, ölkəni tərk edənlərin bəzi dostlar deyir, qarşısı alınıb. Bəli, qarşısı alınıb. Amma ki, ölkəni tərk edənlər, demək, Donetsk oblası və onları mən saymıram, mərkəzi şəhərlərdə ölkəni tərk edənlərin sayı kifayət qədərdir. Əsasən ölkəni kimlər tərk edir? Yaşlı adamlar tərk etmir. Tərk edir orta yaşlılar, elə deyil mi? Səfərbərlik elan bəziləri bildirir ki, dünən kimisə də verilişinə baxıram, deyir ki, siz bilmirsiniz, bəs ölkəni tərk ediblər, o adnan, o insanlar Avropada döyüşə hazırlıq gedir, onları hazırlayırlar. Burada NATO dövlətləri Avropa gizlətmir ki, bunlar Ukraynanın müəyyən ordusuna yardım edirlər və onları Avropada, Polşada, İngiltərədə və başqa-başqa dövlətlərdə, Almaniyada hazırlıq keçirlər. Bunu gizlətmirlər. Nə məsələdir ki, bunu gizlətsinlər. Və belə bir bəyanətlə çıxış edirlər ki, onlar 7 milyon, belə deyə, 7 milyon tərk edib, o tərk edənlər orada, yəni ki, hazırlıq keçirlər. Döyüşə hazırlıq və gələcəkdə onlar qayıdacaqlar Ukrayna. Bu bir absurd söhbətdir. Mən bunu belə şeylərə inanmıram. Bu yanlış fikirdir. Mən hətta Ukrayna, mən yenə də deyirəm, dediyimin üstündəyəm. Tam şəkildə silahla təmin olunsa belə, öz ərazisini Krımda daxil olmağına azad eləsə belə Ruslar müharibəni dayandıran deyirlər. Əgər biz güman ediriksə də Rusların ərazisinə müharibə adlayacaq və ondan sonra dayandıracaq. Bu daha da qızışacaq müharibə. Yəni bu yəni müharibə davam edir və buna maraqlısı budur ki, Amerika və Qərb maraqlıdır. Müharibənin dayandırılması istiqamətində heç bir addımlar atılmır. Əksinə İngiltərə bildirir ki, 500 min səfərbərliyi elan etmək lazımdır və çağırmaq lazımdır. Amma özünün hiç bir yoktur. Bəli, o boyda səfərbərliklə çağırmaq, bilirsiniz, maraqlı olanda və Amerikaya və yaxud da ki, Qərbə maraqlı olanda onu dayandırarlar. Amma dayandırmırlar. Görünür ki, bəli, Rusiyanı zəiflətdirlər. Qismən zəifliyib. Qismən deyəndə çox zəifliyib. Amma ki, get-gedə sənayesini inkişaf etdirir. Müharibə apara-apara inkişaf etdirir. Bəli, Rusiyanın demək ki, silahları tükənib, mən razı deyiləm. Yəni ki, güman edirəm ki, bu müharibə uzanacaq. Artıq 3 il, böyük vətən müharibəsi 5 il idi.
Bu artıq 3 il. Bilirsiniz, böyük vətən müharibəsində tarixə baxdıqda müharibələr Rusiya ərazisində olub, son nəticə Rusiyanın qalib gəlib. Yəni, niyə qalib gəlib? Ərazisinə başqa ölkənin əskəri addım atan kimi ölkədə onlarda imperiya ab havası ilə yaşayan xalq və onu öz ərazisində gördükdə birləşmə var. Və o birləşmələr həyata keçirilir. Yəni, bunlar Napolyonda, həmçinin 45-ci ildə Moskvanın düz kənarına kimi gəlibcək. Və Qərbin köməyi ilə, Amerikanın köməyi ilə, kimin köməyi ilə olur olsun, öz ərazilərindən çıxartdılar. Mən demirəm ki, Qərb Ukraynanı buraxacaq, Qərb imkan verəcək ki, Rusiya Ukraynanı işğal etsin. Bəli, ona imkan verməyəcək. Lakin müəyyən güzəşlər olacaq. Röyhan bəy, son ümumiyyətlə müharibələri biz görürük, dron müharibələridir və dronlar daha çox aktivləşib, daha çox dronlar üzərində iş gedir və son günlər baş verənlərə baxmaq lazımdır. Rusiya ərazisində bir neçə, məsəl üçün, hətta Moskvada aeroport vuruldu, ondan sonra bir dəfə Moskvanın özündə də bir dəfə dron partlayışı olmuşdu. Neft bazalarda partlayışlar baş verir, dronlar vasitəsilə uçuşlar baş verir. Siz bunu daha detallı bilirsiniz, amma ən azından sizlə hətta mənə söhbətdə də demişdiniz ki, zamanında Moskviyaya qədər ən azından 7 dənə şey var idi, hava hücumdan müdafiə, yəni eşalon var idi, yəni onu keçmək məsələsi var idi. Yəni, bəli, onu siz deyərsiniz. Yəni, bu bir qədər sizə də qəribə gəlmirmi? Yəni, partlayış olur, 2 gündən sonra bazalar tikilir, hazır işləyir yenə də. Nə baş verir? Baxın, Səxəvət bəy, Moskvanın müdafiəsi 7 palasadıda. Axırıncı nöqtəsi Kastrama, Buy, 7-ci palasa baronu, protivazduşna baronu. Yəni, get-gedə o məsafələr, birinci dairə müdafiəsi, ikinci dairə, üçüncü, dördüncü, beşinci, Moskva son dairə müdafiədir. Yəni, oblast yox, artıq öz dairə. Sözüm onda deyil. Yəni, bugünləri dron Ukrayna özü istehsal edir və Qərbdən də, Amerikadan da dronlar alır, müasir dronlar. Kifayət qədər də keyfiyyətli dronlar alır. Amma bu qədər məsafəni, yəni 1000 kilometrdən artıq, Nijigorodski oblastda, Kustov şəhərində neft ayırma zavodu vurdu, Lukoil. O şəhər Nijni Novqoroddan Kazan istiqamətinə gedən yolda 30 kilometr aralıdır. Bu dronu qaldırmışamsa da mən gətirib vurmalıyam nəyi? Həmən zavodun beynini. Mən vururam onun bir kənarda olan ambarını, balaca bir ambarını. Ambarlar çoxdur orada. Bilirsiniz ki, ələtdən gələndə ambarı nəyi nəzərdə tuturam? Görürsünüz ki, yomquslar var böyük bir həcmdə. O ambardan birini vurur və beynini vurmayıb. Artıq məlumat getdi ki, o zavod, neft ayırma zavodu bərpa olunur. Yəni, həmçinin başqa şəhərlərdir. Biz Çeçen müharibəsində gördük ki, bugün artıq sübut olunmuş bir məlumatdır ki, Moskvada və başqa digər mərkəzi şəhərlərdə binalar partladıldı və bildirilirdi ki, Çeçenlər partladı. Sonra məlum oldu ki, xüsusi xidmət orqanları Rusiyanın onu özləri partladırdı ki, insanları daxildə müharibəyə hazırlasınlar. Yəni, artıq bu müharibə Çeçenistandan keçib Rusiyanın mərkəzi şəhərlərinə. Mən Domodedov 2 aeroportunu götürək. 300-dən artıq angar var. Bəli. Dünənləri oxumuşam məlumatı. 300-ə yaxın ya 300-dən artıq angar var. O angarı partladıblar ki, içində samolyot yoxdur, təyyarə yoxdur,
Hiçbir şey yok. Boş hangar. 3 pilotsuz uçuş aparatı kaldırılıp, ikisi vurulup, birisi hangara düşüyor. Niye hangara düşmüyüp hemen aeroportun, eğer vurmak istiyorsa da, eğer bunu siz beynalxalq terör olmasın diye hangarı vurursa başka mesele. Niye məhz boş hangara düşüyor? Niye məhz boş hangara? Biz siz bak belə şüpheler yaradır. Mən cuman edirəm ki həm də bir pilotsuz uçuş aparatla 1200 kilometr məsafə uçur. 1200 kilometrə bu hava hücumundan müdafiə sistemləri o qədərimiz zaydı ki bu havada hava hücumundan müdafiə sistemlərini görmək. Yəni bu mümkünsüz olan bir şey. Burada ermənilər qaldırır, bizimkilər dərhal onu salırlar aşağı, amma Rusiyanın güclü hava hücumundan müdafiə sistemləri var. Başa düşürüz mü? Gör. Yəni ki, ya bu daxildə olan hakimiyyətə qarşı olan bir müharibədir və maraqlı, ya da ki hakimiyyət daxildəki auditoriyasını Ukraynaya yönəltmək və gələcəkdə mərkəzi şəhərlərdən səfərbərliklə insanları cəlb etmək. Məqsədi budur. Çünki mən belə fikirləşirəm ki, daxili auditoriyada, xalqda, xalq arasında Ukrayna xalqına qarşı nifrəti artırmaq, artıq ki, belə bir siyasət aparmaq ki, artıq bizim ərazilərimizdə strateji əhəmiyyət kəsb edən zavodlarımıza zərbələr endirirlər və hətta gələcəkdə taktiki nüvə silahının istifadə edilməsi, taktiki nüvə silahının istifadə edilməsi istiqamətində ola bilər ki, hansısa da addımlar atır ya da ki, daxili hakimiyyətində Putin hansısa da axtamalar var və maraqlılar var ki, bu hakimiyyət yəni hakimiyyət daxilində olan münaqişədən irəli gələ bilər. Çünki Ukrayna özü də bugünə kimi bildirməyib ki, biz pilotsuz uçuş aparatları ilə zərbələr endirmişik. Siz eşitmişsiniz mi? Hansısa mətbuatda oxumusunuz? Mən rast gəlməmişəm. Bəli, o Belqrada hücumu barəsində məlumatlar var ki, bizim orduya bağlıdır və s. Amma o barədə də demirlər ki, yəni ki biz o barədə var açıqlamalar, amma pilotsuz uçuş aparatlarının istifadəsi barəsində bir dənə də olsun açıqlamalar yoxdur. Bir dənə də olsun yoxdur. Və biz dedik ki, neft təhsilatı azalıb, bəli azalmağa azalıb. Neftə ondan irəli gəlmir ki, Kustov zavodunun məsələn Nijqorodsk oblastdakı Nijni Novqorod vilayətindəki Kustov Lukoilin zavodunu partladıblar. O zavodun uzunluğu, mən orada olmuşam Səxəvət bəy, yəni o orada xidmət elədiyimə görə həmən zavodda olmuşam. O zavodun uzunluğu bir yalan olmasın 9-10 kilometrdir. O boyda böyük zavoddur. Lukoilin zavodu. Məsələn, Ryazan zavodu. Göstərirlər ki, müəyyən xətlər partladılıb. Bura neftlə doludur. İstehsalın vintillər bağlanılır. Görünür, məhz bu təhlükəsiz yerlərə zərbələr endirməyin nə məqsəd daşıyır? Bax, bu məqsəd. Rövşən bəy, niyə görə bir dənə boru xətti partladılmır? Misal üçün. Mən də onu deyirəm ki, boru xətti partladılsa, bilirsiniz ki, alov da böyük olar, nəticəsi də böyük olar. Amma bu neft ayırma zavodlarının beyin olan istiqamətinə zərbələr endirilmir. Bax, məndə bu şübhə yaradır. Yoxsa ki, bəli, deyirəm, bizimkilərin xoşuna gəlmir düzü deyəndə, bizim daxili auditoriyada çox sevirlər ki, süni sürətdə, bəli, mən yenə də təkrarlayıram Səxəvət bəy, biz Ukraynanı dəstəkləyirik. Amma reallığı da demək lazımdır ki, bugün reallıqda budur. Rusiya get-gedə təcrübə qazanır, ordusu təcrübə qazanır. Yəni,
müharibəyə hazırlıq gedir, mühəndis istehkam işlərini güclə aparırlar, əraziləri minalayırlar, müdafiəni gücləndirirlər, yəni işğal etdikləri əraziləri. Bu günləri əks hücumunu Ukraynanın görmürük və görsənmir. Qərb qismən, hə, bəli, Almanya bildirir ki, biz istehsalı artırmalıyıq. Düzdür, Avropa uzun müddət müharibəyə hazır deyildi. Siz bilirsiniz ki, istirahət edirdilər. Amma ki, bu günləri təhlükəni Avropa görür və Almanyanın rəhbəri, kansleri belə deyək, bildirir ki, biz hərbi istehsalatımızı bütün Avropada gücləndirməliyik. Yəni, bu istiqamətdə artıq özləri həyəcan siqnalı verirlər. Yəni, Rusiyanı güclü hesab eləməsələr, onlar bu həyəcan siqnalı verməzlər. Elə deyilmi? Verməzlər bu həyəcan siqnalını. Artıq Avropanın dövlətləri bildirir ki, bizim ehtiyatlarımız tükənib. 200 milyarddan artıq Ukraynaya yardım olunub. 200 milyarddan artıq. Elə deyilmi? Mən səhv etmirəm sizə. Ola bilər, haradasa rəqəmdə biraz səhv edib. Artıq Amerika da bilirsiniz ki, problemlər var. Bu yardımlardır. O ölkənin müdafiə nazirliyinin daxili imkanlarından 300 milyon ayırmaq, o heç bir şey dəyişmir. Ancaq müəyyən miqdarda mərmilər ala bilərlər, məsələn, raketlər əldə edə bilərlər. Avropanın bəzi dövlətləri bu yaxınlarda yardımlar haqqında bildirdi, Yaponiya bildirdi. Amma belə deyək, böyük həcmdə bir dəfəlik təmin etmələri Ukrayna ordusunu və ondan sonra səfərbərlik elan edib, əks hücuma keçməyi təmin etmək hələ ki görsənmir. Yəni, görsənmir. Hələ ki Rusiyanı zəiflətməyə, bununla Rusiyanın zəifləməyi ilə bərabər Ukrayna zəifləyir. Dəfələrlə artıq zəifləyir. İlk növbədə bütün yaşayış məntəqələri məhv edilir. Ruslar faşist kimi faşistlərdən də pis hücumlar edir. Bütün yaşayış massivlərinə hücumlar edir. Əvvəl biz görürdük ki, Odessanı, o qədər Ruslar əmin idilər ki, Odessa onların əlinə keçəcək və Ukraynanı tam şəkildə dəniz ölkələrindən ölkəsi kimi görməyəcək və o gözəl şəhəri dağıtmırdılar. Amma bu günləri gördüyümüz kimi Odessanın yaşayış məntəqələrinə, bütün infrastrukturlarına zərbələr indirir. Və Ukrayna və bütün endirdiklərinin zərbələrin böyük hissəsinə nail olur. Bu, ona xəbər verir ki, Odessada da hava hücumundan müdafiə sistemini daha da mükəmməl gücləndirmək lazımdır. Xarkovda da gücləndirmək lazımdır. Həmçinin hücum silahları əldə etmək lazımdır. Uzaq mənzilli raketlər əldə etmək lazımdır ki, o raketlərlə Rusların hədəflərini vurmağa. Amma ki, bu günləri Qərb, NATO və Amerika Birləşmiş Ştatları o raketləri vermirlər. Verirlər sizə müəyyən şərtlərlə, hansı məsafəyə, 70 kilometrə qədər biz sizə raket veririk, və yaxud 80 kilometrə qədər. Fransa bildirdi ki, uzun mənzilli raketlər verəcək, amma bu günlər o raketləri veriblər. İngiltərə bildirdi ki, biz həmən raketləri verəcəyik, uzun mənzilli raketlər. Bu gün həmən raketlər verilib Ukraynaya, yox əlbəttə ki. Düzdür mü? Verilsə, bəli, dönüş yaradıla bilər. Əlbəttə ki, uzaqda olan hədəfləri vura bilər. Uzaq mənzilli raketlərlə. Amma bu günləri Ukraynanın əlində həmən raketlər yoxdur. Bayaqlar bir dostumuzun çıxışına qulaq astım. Çıxış eləyir ki, Ukraynaya kömək eləyirlər və dönüş yaranacaq. Mütləq ərazilər nə zaman veriləcək? Artıq 2 il keçib, 3-cü ildir. Əgər sən
fikrim bu Qərbə və Amerikaya lazımdırmı ki Rusiya tam dağılsın? Əgər dağıtmaq istəyirdilərsə də 200 milyon əha, 200 milyard pulu daxilində buraxardı Rusiyanın milli azlıqlara və daxildən parçalayardı. Deməli, bu Qərbə və Amerikaya da lazım deyil ki, Rusiya daxildən dağılsın. Nüvə olan bir silaha malik olan bir dövlət dağılsın. Yaxud da ki, dağıldı, SSR-i dağıldı bir nümunə kimi. Elə deyil mi? Pribaltika dövlətlərindən başladı, Qafqaziya, Mərkəzi Asiya və s. Və nə qədər müharibə ocaqları yarandı. Bu yandan Qarabağ, ondan sonra Gürcüstan və Moldova, Ukrayna. Bu müharibələr artıq həmən müharibə Rusiya Federasiyası daxildən dağılsa davam eləməyəcəklər. İnguşetiya ilə Çeçenistan arasında bugünə qədər torpaq müdahiləsi var. Müharibə kim əmin deyir ki, bu müharibə başlamayacaq? Və Dağıstanla ola bilər, Azərbaycan arasında hansısa da məsələlər ola bilər. Düzdür, qardaş dövləti, beləyik, biz yəni qonşularımızdır. Misal üçün, misal çəkirəm mən. Qazanla Başqırstan arasında və yaxud da ki, Dağıstanın daxilində olan millətlər arasında. Yəni, buna Qərb hazırdır mı? Yox, əlbəttə ki, Qərb buna hazır deyil. Ona görə məqsəd ancaq və ancaq Rusiyanı zəiflətmək, müflis etmək məqsəd budur. O məqsədə qismin nail olublar. Amma bir tərəfdən də Rusiya güclənir, öz istehsalını gücləndirir. Ağır metalın birasını qaldırır. Rusiyanın böyük sərvətləri var. Qızıldan tutmuş, brilyantdan tutmuş, misdən tutmuş. Hər şey var. Hər şey var. Və müharibə sanki ayıq deyil onları. Bir çox sahələrdə durğunluq var idi. İndi başlayıblar artıq hərəkətə inkişaf. Müharibə sanki ayıqdır. Tək hərbi sənayesini bərpa etmir. Sovetdən qalan zavodları dağıtmışlar. Artıq bərpa edirlər. Ordu ilk günlərdə biz onların ordusuna gülürdük. Düzdür mü? Artıq görürsən ki, orduda da xeyli dəyişikliklər var. Xeyli dəyişikliklər var. Xeyli irəliləyiş var. Kimin xoşuna gəlir, gəlsin, gəlmir, gəl. Biz deyirik ki, bəziləri deyir ki, Hindistan vətən. Rusiyanın ölkənin özünə bu günləri dollar axını var. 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 Dollar ehtiyatı var. Və niyə də əgər Ukraynada gizlətmək lazım deyil. Qərb qüvvələri qeyri-rəsmi olaraq döyüşürlər. Adını könüllü qoyublar və yaxud da başqa adlar qoyublar. Elə deyilmi Səhəvət bəy? Niyə Rusiya pulu ola ola maliyyə krizi daş bu dəqiqə yoxdur? Necə neftini satır deyilə satır? Necə qazını satır deyilə satır? Ola bilər Avropaya satmır, alternativ satır. Necə neftini satırdı bütün dünya indi həmən az bir məbləğə Kitaya Hindistan alır onunla. Və onun ehtiyatı var, pulu var. Niyə də Şimali Koreyadan gətirməsin, niyə Siriyadan gətirməsin, niyə gətirir, bəli, istifadə edir. Əvvəl tustaqları istifadə elədi, qırdırdı. Ondan sonra ordusunun bir hissəsini qırdırdı. Amma bu günləri hər bir addım atır ruslar ki, qələbə çalsınlar. Düzdür, yenə də deyirəm, Qərb buna, Amerika Qərb imkan verməyəcək. Daha da sanksiyaları gücləndirəcək, bizə gözlüyə görünməyən sanksiyalar olacaq. Biz bilmədiyimiz sanksiyalar var. Amma ki, Rusiya daxildən inkişaf edir, metallurgiyasını qaldırır, metallurgiya zavodlarını qaldırır. Qızıl istehsalını siz fikir verin, artırır. Bu bizim auditoriyanın xoşuna gəlmək üçün mən bu dəqiqə Ukraynanı qaldırım, qoyum dağın başına ki, iki gündən sonra qələbə çalacaqlar. Bu düzgün alınmaz. Reallığı demək lazımdır. Reallıq bu günləri budur.
Doğru. Göşün Bey, maraqlı söhbət üçün təşəkkür edirəm, minnətdaram. Çox, mən bilirəm ki, dediklərinizin bir çoxu təkcə, belə deyək də, ideya deyil, iddia deyildi. Bir çoxsunun informasiya olduğundan bağlı da, yəni bilirəm, informasiyalar idi bir çoxu da. Maraqlı söhbət üçün təşəkkür edirəm. Çox sağ olun, var olun. Sağ olun, sağ olun. İzləyicilər, təşəkkür edirəm. İzlədiyiniz üçün minnətdaram. Bir daha dinləyicilər təbrik edirəm. Yaxşı istirahətlər arzulayıram. Sağ olun. Var.